Sumqayıt şəhər icra hakimiyyəti başçısının Corat qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəliyinin 2019-cu ilin yekunlarına dair hesabatı keçirilib. Çıxış edən Sumqayıt şəhər icra hakimiyyəti başçısının Corat qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəsi Elvaris Əliyev bildirib ki, Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin müdriklik rəhbərliyi altında regionların sosial-iqtisadi inkişafı dövlət proqramlarının icrası haqqında verdiyi sərəncam və tapşırıqların nəticəsi olaraq Respublikanın bütün bölgələrində olduğu kimi Sumqayıt şəhərində və onun ayrılmaz tərkib hissəsi olan Cərat qəsəbəsində də davamlı dinamik inkişafa nail olub. 2019-cu il ərzində Corad qəsəbəsinin sosial-iqtisadi inkişaf istiqamətində yerinə yetirilməsi nəzərdə tutulan işlər təsdiq edilib, tədbirlər planına uyğun həyata keçirilib. Sumqayıt şəhər icra hakimiyyəti başçısının sərəncamları ilə verilən tapşırıqların yerinə yetirilməsi Corad qəsəbə icra nümayəndəliyi tərəfindən daima ciddi nəzarətdə saxlanılır və vaxtlı-vaxtında yerinə yetirilir. Qəsəbənin əsas küçə və yolları, həmçinin məhəllələr arası yollar alağotlarından təmizlənib və mütəmadi olaraq davam etdirilir. Hesabat dövründə Qəsəbənin su, kanalizasiya işləri üzrə müəyyən işlər görülür. Bu dövr ərzində qəsəbənin küçələrində ümumilikdə 59 nöqtədə küçə işıqları quraşdırılıb. Nümayəndəlik tərəfindən vətəndaşların ərizə və şikayətlərinin vaxtında və yerində baxılması daima təmin edilir. İlç növbədə onların məişət problemləri və qayğıları ilə dərindən maraqlanılır. Hər hansı məsələ ilə müraciətləri diqqətlə dinlənilir. Əsasən sakinlərin qaz, işıq, kanalizasiya və su problemləri ilə əlaqədar şikayətləri onların mənafəyə qorunmaq şərti ilə əksər hallarda müsbət həll olunur. Əsası olmaya şikayətlərin yaranmasına yol verilmir. 2019-cu il ərzində nümayəndəliyə sakinlər tərəfindən 11 yazılı, 133 vətəndaşın şifahi müraciəti daxil olub və daxil olan müraciətlərə vaxtında müsbət cavablar verilib. Daha sonra çıxış edən Sumqayıt şəhəri icra hakiməti başçısının birinci Möavenətəy Mursəmadov Azərbaycan Respublikasının inkişafından, o cümlədən bu inkişafın Sumqayıtda böyük təsirindən danışıb. Qeyd olunub ki, ölkə rəhbərinin diqqət və qayğısı nəticəsində Sumqayıtda aparılan abadlıq və quruculuq işləri hər kəsin ürəncidir. Sakinlərin rifah halının yüksəlməsi üçün Bir sıra mühüm addımlar atılıb. 7 nömrəli tam orta məktəbin direktoru Təranə Haqverdiyeva, Coratın Ziyalı xanımı, Dostu xanım Zülfüqarova və digərlərinin çıxışlarında Corat qəsəbəsində aparılan abaddlıq işlərindən geniş bəhs olunub. Sakinlər də çıxış edərək onlara göstərilən diqqət və qayğıya görə prezident İlham Əliyevə minnətdarlıq ediblər. Elvin Qudratov, Şəmsstan Fikrətli, Elbrus İsmayilov, Dünya TV